Azərbaycanda koronavirus infeksiyasından 268 nəfər müalicə olunaraq sağalıb, 840 yeni yoluxma faktı qeyd alınıb. Analiz nümunələri müsbət çıxan 9 nəfər vəfat edib. İndiyə qədər ümumilikdə 242.491 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Bunlardan 231.638 nəfər müalicə olunaraq sağalıb, 3.307 nəfər vəfat edib. Aktiv xəstə sayı 7.546-dır. Son sutka ərzində yeni yoluxmalarının müəyyənləşdirilməsi ilə əlaqədar 10.023, bugünə qədər isə ümumilikdə 2.736.493 test icra olunub.